Kimi birbaşa olaraq finala çıxardacağıq əziz dostlar. 596-71-04 şəhər telefonu aktivdir. İlmanın Instagram səhifəsi və 051-542-81-02 WhatsApp. Uzun sözün qısası. Dostlar, sizdən gəlin, zənglərinizi gözləyirik və evlərlə bərabər buradayıq saatin tamamına kimi. Və mən bir məsələyə də toxunacağım. O məsələ ondan ibarət ki, ötən həftədə qalib olmayan şəxslər mütləq qoşulsun. Həftəniz də uğurlu və düşərli olsun. Sabah silahlı qüvvələr günüdür. Bu haqda sabah. Amma indidən təbrik edirik. Əskərlər, hər anımızı onlara başda uca Allaha, amma sonra onlara təşəkkürümüzü bildiririk ki, Azərbaycan əskəri Azərbaycanın kişiyində dururlar. Eşq olsun. Yoldasız, xacdasız, çox əsəbisiz və yaxud da gününüz. Heç yaxşı keçməyin, bərbat keçib, sizə söz verirəm. Sizə söz verirəm. Bu bir saat ərzində bizim proqramı dinləyin, bizə qoşulun, söhbətimizə sözün yaxşı mənasında şərik olun. Sizin bizim söhbətimizə şərik olmağınız bizə xoşdur. Günün narahatlığı və stresi, gərginliyi və sıxıntısı, narahatlığı və xoş olmayan saatları geridə qalacaq. İdmandanın saatıdır, sizin saatınızdır. İdmanda Instagram səhifəsində yazılar oxuyacaq. İdmanda 104 dəfə YouTube kanalımız. Bütün proqramlarımızı oradan izləyə bilərsiniz və kanalımıza abunə ola bilərsiniz. 051-542-8107 WhatsApp nömrəsidir. 596-71-04-də də zəng edin. Danışaq, söhbət edək. Fikrimizi qataq, eynimizi açıq. Daha nələr, nələr. Diqqət, diqqət. Ey sarıla civərdə azərkeşləri, söhbət Sarı Kanariyadan gedir. Fənərbahçı azərkeşləri, bir saniyə belə olsun, bir saniyə belə olsun, radiyodan uzaqlaşmayın. Sizə partlayış dolu, sensasyon, lərziyə gətirəcək, sirkələyəcək, yeri-yerindən oynanacaq bu komanda üçün, bu komandanı sevən üçün, bu komandanın uğuruna məqlubiyyətinə göz yaşı tökən şəxslər üçün sizə bir xəbərim var. Əla bir xəbərdir. Pis bir xəbərdir. Yaxşıdır. Hər halda bunu özünüz görəcəksiniz, eşidəcəksiniz. Odur ki, Fənərbahçı azərkeşləri, şahanə bir xəbərim var sizə. 596-71-04 şəhər telefonu aktivdir. Zəng edə bilərsiniz. Çox istidir, çox. Allah can Azərbaycanı qorusun. Vətəndaşlarımızın simasından təbəssüm heç vaxt ama heç vaxt eksik olmasın. İdmanda FM 104'ü 20-21 aralığında vaxtını bizə həsr edib də dinləyənlərə də təşəkkürlər. Eldar, nə tərdi vəziyyət, necədir vəziyyət? Şura Allah, hər şey yaxşıdır, bəli. 596-71-04 aktivdir. Hal-hazırda zəngimiz də var, qəbul edəcəyik və... Kimlər məni qınasa da qınasın, amma bu proses Elmurda da yaşananda mən deyirəm bunu. Nə gözəl qoxular gəlir sizdən, yəni. Və Instagramımız da aktivdir. Aktivdir. Və WhatsApp-ımız da aktivdir. Aktivdir. Hal-hazırda WhatsApp-a yazan var, Bəhruz yazım, oxuyacam, amma zəngi qəbul. Alomuz var. Alo. Salamu aleykum. Aleykum. Kimlə danışırıq? Firuzə xanımdır. Firuzə xanım, necəsiz? Şükür Allah, salamlar. Akşama nə bişirmisiz? Yalandan deyim, öftəbəcər. Əla, süpersiz. Firuzə xanım, işlər necə gedir? Şükür Allah. Mən sizə təşəkkürümü bildirəm. 20-21 aralığında hər zaman bizi dinləyirsiniz və vaxt edirsiniz, bizə qoşulursunuz. Siz var olun ki, biz də bu işi yaşadaq. Firuzə xanım, işlər keyfinizə soğan doğrayan olubmu və yaxud da işlədiyiniz ən yaxşı xəbər nə olub? Bugün dedin, gününüz geridə qalan 20 saat ərzində necə olub? İstilərlə necə mübarizə aparırsınız? Kondisioner gücünə. Kondisioner işimizə gəlib çatır da köməyə. Ay Firuza xanım, həftə becəri sevməsəniz də həftə becəri oynayacaq. Bəli, bəli.
çalışarım bugün, heç olmasa yaxşı cavab. Həftə becərim badımcanı mı, pomidoru mu, kartovu mu, hansını sevmirsiniz ki? Böyle sizi bu... Bu sevməni mən sevirəm. Sevirsin? Ətlə, zatla pişirəndə xoşlayılır, ət. Əti də qiymət qalxmaq əvəzində, əti də düşmək əvəzində qalxır qiymət əti. Yoxsa necədir qiymət? Rudu hələ hələdir. Qoyun ətinin 1 kilosu 10-da 11 manatdır. Gə deyilir 12-dir, gələ 11-dir. Mən hələ toya gidiləsi dedim ki onda. Firuzə xanım, 30 saniyə vaxtımız var. Səhvdir yoxsa düzdür deyirsiniz, pas demirsiniz, diqqətli olursunuz, təmkinli və səbirli olursunuz. Bağa girdim üzümə, dəmir batdı dizimə. Səhvdir. Əyildim çıxartmağa, o sataşdı gözümə. Səhvdir. Mədinə adında 3 samit var. Düzdür. Çox bilən çox gəzər. Səhvdir. Argentina bayrağında qırmızı rəng var. Düzdür. Azərbaycan bayrağında ağ rəng yoxdur. Yoxdur, səhvdir. Yazsın isə... Düzdür. Yox, ilk cavabı qeyd alırıq. Düzdür. Yazsın isə Qasımova. Şey, bir səhv var idi ki? Bir səhv var idi. Bir. O Argentinanı düzdür? Bəli, Argentina səhv dedi. Tamam. Neçədən bir səhv oldu? Hesablayıram. Ya, Azərbaycan bayrağında ağ rəng var, ay ulduz. Neçə? Nə oldu? Bir dəqiqə. Tələsmə. Bizdən ayrıldıq, düzdür mü? Tələsmə, tələsmə. Yox, burada da tanım. Yeddidir. Yeddidən altı göstərici həftə becəri yandırmadınız. Görək deyildi. İndi görək kimlər yandıracaq, kimlər yandırmayacaq. Çox minnətdaram. Sağ olun. Nə o? Ağ rəng niyə? Hə, ay ulduzu deyir. Bəli, ay ulduz. Bəlkə sarı rəng. 596-71-04 aktivi. Yavaş. Samira xanım yazır, axşamınız xeyir olsun, necəsiz, səsiniz hər zaman gəlsin. Çox sağ olun Samira xanım, bu bizim biznesmen Samira xanımdır. Biz də salamlayırıq sizi. Fərqanə xanım da yazır, salam axşamınız xeyirlə olsun, axşamınız xeyir olsun. Bəhruz nə yazırdı bu WhatsApp-a? Salam axşamınız xeyir cənablar, necəsiz? Çox sağ olun, halımızı soruşur. Təşəkkürlər, ən yaxşı 2 göstərici finala çıxacaq, 7-6 göstəricisi ilə. Həftə becəri yandırmayan Firuzə xanım var idi, dostlar. Bəli, növbədə kimdir? Kimdir? Alo. Alo. Salam. Salam. Axşam. Bəy, kimdən danışırıq? Emil. Kim? Emil. Qalib Emil mi? Qalib. Qardaş, gəl bir balıca söhbət edək, sizin limitiniz gələn həftə dolur. İşlər yaxşıdır mı? İşlər yaxşıdır. İstəyiniz, arzunuz, mahnı istəyin, biz sizə mahnı təqdim edək burdan. Başqa belə köməkli bir şey əlimizdən gəlmir. Nə səsləndirək sizin üçün, yəni başqa variantı yoxdur. Var mı bizdən istəyiniz, arzunuz? Nə mahnı istəsən, səsləndir. Amma bayaq olmasın, siz alın, nə olur? Oldu. Emil, çox sağ ol. Emilə sağolaşdıq, çünki qalib olub, amma limiti anlar dedik ki, gələn həftə dolur, bəli. Bəli. Amma siz zəng edə bilərsiniz 596-7104 şəhər telefonuna qalib olan şəxsləri prodüserimiz Qoşma Zəhmət olmasa və idmanda Instagram səhifəsi 051-542-8107 Muhammed, Emil, Gülay xanım hər halda isimlər bunlar yadımdaydı. İndi gedişat boyunca biləcəyik. Bu şəxslər qoşula bilər, amma qalib olan şəxs yox. Bəli. Yox, adını çəkdiyim şəxslər yox. Emil, Gülay, Muhammed qoşula bilməz. Bu şəxslər qalib olur. Bəli. Yəni bu şəxslər qoşula bilməz. Bəli. Bilməz. Alo. Salam. Aleykum. Mir Seymur. Yox, kimlə danışırıq? İlk dəfə olur. Muhammed keçən həftə qalib Muhammed mi? Bəli. Ay, prodüser, sən... Prodüser, minin kimə qulaq asar mənə? Çox maraqlıdır. Prodüser yoxdur. Öz olmasa ruh orda. Qardaşım, qalibləri qoşma, başıva dönüm. Zənginin 596-71-04 şəhər telefonuna, idmanda Instagram 051-542-81-07 WhatsApp ən yaxşı 2 göstəricini finala çıxardacaq. 7-6 göstəricisində Firuzə xanım liderdir hələ ki. Biz isə həftə becərə finalçılar axtarırıq. Həftənin ilk yarışmasıdır, ilk günün yarışmasıdır. Bəli. Və zəngimiz də var. Amma həftənin ikinci günüdür. Həftənin ikinci gündür, amma bizim üçün ilkdir. Bəli. Alo. Alo. Salam. Salam. İbrahim bəy. Axşamınız. Xoş gəldiniz. Nə yaxşı səsləri tanıyır. Bax. Səs biraz zəif gəlir. Bizim səsimiz zəif gəlir. Bəli. Niyə qardaşım? Bilmirəm.
bilmirəm vallahi. İndi yaxşıdır mı? Hə, indi yaxşıdır. Əladır mı? Aha. Amal mikrofondan güclüdür. Elə dinləyicilər də səs gəlsin Instagramda. Gedir, gedir. İbrahim. Bəli. Günü və 20 saat geridə qalıb necə keçib? Belə də. İsti. Başqa günü və soğan doğrayan olub mu keyfi və? Olan da olur, olmayan da olur. Bugün. İsti havada hər şey adamın xəstəsinə dəyir. Tamam. İbrahim, bəli. Səhvdir deyirsən, düzdür deyirsən, pas demirsən və sənə uğurlar arzuluyuruq, tələsmirsən, səbirli və təmkinli olursan. Yaxşı mı? Gedəkmi? Bir dəqiqə. Hə, əziz dostlar, İbrahimdən sonra siz də qoşula bilərsiniz. Necə? 596-71-04-də. Hazır mıyıq? Hazırıq. Get! Millət vəkili Səməd Seydov. Qapılar bağlanır, növbəti stansiya Səməd Vurğun. Qarpız kəstim yeyən çox. Şair Yusif Mustafayev. Uypeşt Macarstan klubudur. Bəli. Uypeşt Macarstan klubudur. Daha sonra. Aha. 826 çıx 469 bərabər 356. Zaragoza İtaliya klubudur. Birini oxuyuram. Yasif Fikrət Əmirov. Nə oldu? Bir səhvi var idi. Nə azıydı o səhv? Hesablama mı? Hesablama, bəli. Hesablamada səhv oldu. Neçədən neçə idi onu dəqiqləşdirək. 8-dən. 8-dən 7 göstəricisi ilə İbrahim və 7-dən 6 göstəricisi ilə Firuzə xanım ən yaxşı 2 göstəricinə sahibləri idilər. Hər halda hər ikisində finala çıxmaq üçün yaxşı bir imkanları var. Amma siz bu göstəriciləri çox rahatlıqla, çox sadə və bir asan yolla keçə bilərsiniz. İdmanın İnstagramı və 051-542-8107 WhatsApp-a yazırlar. Bəli, indi hal-hazırda baxıram. Çox asandı. Çox asandı. Hədsiz dərəcədə. Kimin bəxtinə düşəcəksə, məncə ona 10 eləyəcək. Hmm. Hətta belə. Əgər tələs, belə deyək də, gec cavab verməsə. Bəli, sadəcə diqqətlə qulaq asmaq lazımdır və bu şəxs kimdir? Məncə bu şəxs elə. Alo. Alo, salam. Əsəbləşmə, salam. Kimlə danışırıq? Elxanla. Elxan, keçən həftə alınmayan Elxan. Finala... Elxan deyil. Ha, o başqa Elxandır. Hə, o başqa Elxandır. Elxan, neçə yaşın var? Ucuz müsliyəsən. Onu bilmirəm artıq. Sizin neçə yaşınız var? Mən 17 bu il sentyabrda olacaq. Olacaq. Tamam. Ay Elxan. Bəli. Məktəbdə oxuyursan mı? Mən 9-dan çıxmışam. Tamam, kollecdə mi oxuyursan? Bəli. Hansı kollec? Bakı Avrasiya kollec. Tamam. Heyecanlandım. Kardeşim, elə bil ki, oturmuşuz üzbəyizə söhbət edirik. Bu təqiqə imtihanı deyil, başlığa dönüm. Narahat olma. Tamam, bir şey soruşum səndən. İdmanla, futbolla aran necədir? Süper. Hansı komanda? Qalatasaray. Biraz gedək bu top 5 ölkələrinə. Top 5 ölkələrinə gəlsə, əlbəttə ki, İncəsənədən Liverpool. İspaniyaya gəl, İspaniyaya. İspaniyaya gəlsə, Barcelona. Ooo! Öz adamı tapmışam. Liverpool daha yaxşı yəni. Orada deyəmək. Orada deyəmək. Doğulam, ən çox Liverpool. Səhvdir yoxsa düzdür deyirsən, pas demirsən, tələsmirsən, təmkinli və səbirli olursan. Tamam, gedəkmi? Bəli. Elxan, gedəkmi? Gedək. Getdik. Getdik. Özbəkistan bayrağında ağ rəng var. Bəli. Hollandiya paytaxtı Niderland. Xeyr, en yazdır. Göççay cənub bölgəsində yerləşir. Xeyr, şimalda. 46-19-65. Cüzdür. Yası Hikmət Mirməmədli. Xeyr. Futbolçu Mirabdullah Abbasov. Bəli. Futbolçu John Bolton. Xeyr. Bəstəkar Nikolay Yurçev. Elə o bəstəkardır, davam edin. Futbolçu Elmir Zamanov. Cüzdür. Elnur Zamanov düzdür və düzüydür. Səhv yoxdur mu? Hə, Elnur Zamanov düzdür. Tamam, hə, ya, 3, ya, 6... Maşallah, bir dəqiqə, özüm də çaşdım. John Bolton'daki reaksiyonu gördün mü? Səhv olmadı mı? Yox, olmadı. Oradan başladı, bəli, oradan başladı gülməyə. John Bolton'dan başladı gülməyə. Qardaş, amma bir dənə səhvim var. Deyim hansıdır? Nikola Yurçeviç elə bəstəkardır, qardaş. Ya qardaş, düzdür sən, mən səni çaşdırıram sadəcə. Düzdür sən, düzdür. Valla. Bu anarın yanaşmasıdır. Ona deyəsən ki, otur cücələrə bir mahnı bəstələ, bəstələyər. Amma Azərbaycan futbolu onluq deyil şeir ki. Şeir yazar. Eycan yazır, salam axşam, sevgili qardaşlar yazıb yəqin ki. Təşəkkür. Ya da qardaş yazıb.
Salam deyirəm sizləri. Beşiktaş Robeni almaq istəyir. Bu nə qədər uğurlu transfer olar? Uğurlu transfer deyil və yaş kateqoriyasına görə uğurlu deyil. Ümumiyyətlə Türkiyə komandaları ümumiyyətlə yaşlı futbolçular alanda ümumiyyətlə mən diksindirəm və səbirləşirəm. Məsəl üçün birazdan sizə bir partlayış, bir xəbər verəcəm. Bu Fenerbahçe ilə bağlıdır. O transfer mümkün olmayacaq. Niyə görə? Çünki Beşiktaşın pulu yoxdur. Yəni nə mənada pul yoxdur? Maliyyə problemləri var. İkincisi futbolçunun yaşı çoxdur. Üçüncüsündəki ada görə hə mən Robeni gətirəm. Hə mən bilirəm ki 55%-a yaxın bir ehtimal var ki, Sami Xidirə gəlsin Beşiktaşa. Xidirə bunu istəyir. Hə indi pul söhbəti nə orada nə olacaq onu bilmirəm. Məsələn, Robendənsə Xidirənin gələcəyi ehtimalını daha böyük baxılır. İndi onu gedişat boyunca biləcəyik. Onlar daha ətraflı şəkildə sizə məlumat verdi. Məncə də bu transfer baş tutmayacaq. Sadəcə mənim bir vaxt öncədən belə şayələr dolaşır mediada. Mən amma nə eşitmişəm? Mən eşitmişəm ki, bizim milli komandamız Argentinadan Messi-ni alacaq, Portuqaliyadan Ronaldo-nu alacaq, Belçikadan nədir bu sizin qapıçınızın adı təzə gəldi? Courtois-nu alacaq. Əlavə skamyada oturmaq üçün də Azardı alacaq ki, heç olmasa rəqib qapısına yol tapaq. Və yaxud da müdafiəçilərdən Umtiti-ni alacaq, Alvan-ı alacaq. Sonra kim var güclü müdafiəçilərdən? Dan Vaqt nədir ona? Liverpool-un müdafiəçisi Van Dijk alacaq. Dijk və beləliklə biz dünya çempion olacağıq. Təbriklər. Alo. Bəcə olduq. Alo. Kimlə danışıram? Cavidanla. Cavidan qəşəy arzular idi, eləmi? Bəli. Cavidan, udmamsan bizdə. Amma maraqlı olar deyə biz. Keçən həftə zəhv vurmuşdum. Futbolçumuz yoxsa? 100 var. Məşqçi kimi gətiririk? Hə, məşqçi Yürcəz. Də. Ya ehtiyac yoxdur. Yəni məşqçi, yəni yoldan birini də gətirib qoysaq, qardaş, məşqçi ol, onsuz da Yürcəvişdə mənim üçün elə. Jose Mourinho da ola bilər. Hə, qardaş, Mourinho gecə burada dava salacaq. Biz sakit qoy oturmuşuq, xahiş edirəm. Gəlsin Guardiola. Ya başqa variant yoxdur. Cavidan səhv yoxdur, düzdür. Deyirsən pas demirsən, yaxşımı? Yaxşı. Gedəyimi? Bəli, bəli. Qələbəbi Yurçev şəhəsi edirəm, buyur. 84/4-21. Bəli. Futbolçu İsmail Köybaşı. Xeyr. Qətənin bayrağında ağ rəng var. Xeyr. Mələk xanım adında 10 hərf var. Bəli. Kifayət adında 3 sayt var. Bəli. Bəstəkar Nərman Nərmanov. Bəli. Futbolçu Ülvi Qılınç. Xeyr. 78/2-156. Bəli. Heç nə demirəm. Nərman Nərmanov niyə bəstəkar olur, onu anlayamadım. Nə oldu? 3 şərfi var idi. Neçədən 3? 3, 6, 9-dan 3. Alınmadı. 7-dən 6 göstəricisi yox artıq. 8-dən 7 göstəricisini bizə kim eləmişdi? Qətərin bayrağında ağ rəng var, onu da səhv dedim. Nərman Nərmanov da səhv dedi. Bir də Köybaşına. Bəli. 8-dən 7 bizə kim eləmişdi? Elxan mı? Yox, 8-dən 7 İbrahim eləmişdi. İbrahimlə hal-hazırda 9-dan 9-dan Elxan eləmişdi. Elxan liderdə Firuzə xanım və hal-hazırda dinləyicimizə şansını itirdi. Və onların illərdir, illər yox. Nə vaxtdandır? Fəsillərdir. Fəsillərdir. Qərinələrdir. Bəli, bu sual üstündə müzakirə apardığımız, bu fikir üzərində müzakirə apardığımız... Hansı fikirdir? Şair məsələsi. Hətta onu mütəxəssisdən də soruşdur. Mən bu idmandanın həftə beçər yarışında kəşf elədim ki, Nərman Nərmanov, Emin Sabitoğlular, Üzeyir Acıbəyovlar, valla ruhları mən inciməsin, hər birinin ruhu qarşına baş verir, amma bu sən yarışdan sonra biz bildik ki, bunlar şairi imiş, qardaşım, biz səhv bilirmişik. Alo! Alo, sağ olun, Nərmin! Bəli. Necəsiz? Əxiyyəm, çox sağ olun. Qədəbəydə vəziyyət necədir? Getməmişəm, bilmirəm. Nərmin! Bəli. Bəstəkar Nərman Nərmanov. Yox, səhvdir. Ay Nərmin. Bəli. İşlər nə tər gedir? Nəsə bir tərsiz? Pis gedir, pisdir. Hə, bir dəki sabahdan zəng edirəm, düşə bilmirəm. Sabahdan zəng eləmir. Nəsə gecədən zəng edeyim, düşəcəksin. Mən nədənsə bugün səhv dəyişik işləm sözlər. Salah. Buyurun, Salah. Nərmin xanım. Salahı tanıyırsınız yəqin. Bəli. Sizə bir dənə sual. Yaxşı, mən verəcəydim o sualı. Nəyə? Əgər odursa. Nə? Salah qızıl topa layiqdir, yoxsa yox? Nədə? Salah. Ya boş ver. Ya bir dənə sual verim. Ya bir dənə sual verim. Bir dəqiqə düz üstüm tələsməyin. Tamam. Mən bitirim. Tamam. Salahı tanıyırsınız? Ha, Muhammed Salah. Muhammed Salah. Elə bildim deyəcək ki, Gədə bəy İvanovka kəndində yaşayan bir qohumumuz var, odur. Bu xaldır mı? Bu xaldır. Yaxşı, sizcə bu il Salah qızıl topu götürməlidir yoxsa yox? Yoxsa Ronaldo Messi? Məncə
Mən də götürməməlidir. Ronaldo götürməlidir. Ard-arda iki sual verəcəm. İki sual verəcəm. İkisinə də nə olar səmimi cavab? Ona görə də 10-10 qalibsiniz. İki sualım. İkisinə də səmimi cavab versəz, sizə söz verirəm ki, sizi finala çıxardacağıq. Amma səmimi cavab versəz. Səsinizdən də nə qədər səmimi olacağına mən inanacağam. İntuitam çünki güclüdür. 1. Futbolçu bəylən ailə həyatı qurarsınızmı? Bəli. 2. Siz həftəbəcə bişirə bilirsinizmi? Qətiyyən. Yox. O zaman hə, bax o yoxluğunuza görə mən sual verdim, səmimi cavab verdiniz. Vallah görə siz finaldasınız. Təşəkkürlər. Sözüm sözdür. Axı dedim səmimi cavab versin. O zaman biz qalibiyyəti belə yox, bu belə şərh eləyə bilərik ki, 10-a 10. Niyə? Çünkü mənim de sözüm yerine geliyor. 100 soru, daha hep sepetti. Nermin Hanım finaldadır, ilk finalçımız. Çok güzel. Düzgün, dürüst, temiz, her doğru, doğru danış. Olacak. Evet. İnsanlara her yerde yaşıl, ışıqdı. Hafta becerdi böyle. Düz var. 596-71-04 şəhət sirvanı aktiv deyidim. Anda Instagram səhvəsi 051-542-8107 WhatsApp və 596-71-04 şəhət sirvanı. Hətta YouTube kanalımız var. YouTube-da idmanda izlədə fəhəm. Mütləq. O bayaqki möhkəm şişəni vurmağın indi cavabları gəlir. Cavabı gəlir. Amma o bizim bacarıqlarımızı orada göstərəmək. 100%. O performans onda yoxdur. Ancaq səndə o. O səndədir, məndədir. O səndə də var, heç narahat olma. Göstərə bilərmi o performansı burada? Alo. Salam. Siz qonşudan danışırsınız, deyəsən telefon da bu tərəfdədir. Xoş gəldiniz. Salam. Kimdən danışırıq? Nərmin. Nərminlərin gecəsidir bu gün. Xoş gəldiniz. Həmin Nərmindir. Həmin Nərmincə sağ olaşaq. Səsinizi dəyişmisiniz. Səsinizi dəyişmisiniz. Sağ olun. Sağ olun. Başqa bir. Nərmin xanım necəsiz? Yox, mən o deyiləm. Mən də deyiləm. Ə, Nərmin xanım. Mən Hafızadə. Bəs onun soyadı nə idi? O xanımın soyadı nə idi, Nərmin xanımın? Bilmədim. İnanan daşa dönsün. Nərmin xanım. Ay Nərmin xanım. Gördür sizi, burada görünür, o biri Nərmin de yanımızdadır. Görürük burada. Siz iki dəfə finala çıxmaq istəyirsiniz deyəsən. Nərmin xanım, həftə becədən aramız necədir? Necə? Azərbaycancı tərcümə edeyim. Həftə becədən aramız necədir? Belə də. Tamam. Səhvdir yoxsa düzdür deyirsiniz, pastı bəlkə də bilmirdi həftə becənin yemək olduğunu. Fərqanə xanım deyir ki, zəhmət olmasa mənim də adımı finalsız, sualsız, əsas atın. Belə şey mi? Finala dadır. Nərmin xanım, səhvdir yoxsa düzdür deyirsiniz, pas demirsiniz, amma siz də nə badə Nərman Nərmanovlara bəstəkar, Üzeyir Hacıbəyevlara şair deməyin. Bu ola bilər sadəcə xüsusi bacarığı olan şəxs. Bəli, bəli. Performans. Bu ola bilər ki, Nərmin xanım bu dəqiqə bizim üçün... Mahnı oxuya bilərsiniz? Mahnı oxuya bilər, çətin yanıtmaz deyə bilər. Hə? Mahnı oxuyum. Oxuya bilirsiniz mi mahnı oxuya bilirsiniz mi? Oxuyuram ama. Muğam falan, muğam bilirsiniz mi? Yani o sizin aşık müziği. Ooo. Necə mən? Necə, necə? Sizin qulaqlarınızda heyfim gəlir, oxuyaram ama. Sizin qulaqlarınızda heyfim. Yani o dinləməli deyil. Məsləhət deyil, hə? Ağlamalıdır da onda. Hələ cavansız, hə? Nərmin xanım, gedək mi? Gedək. Şair nəbi son nəfəsdə. Yox. Mahnıdan bir ifadədir, tez. Səhvdir bu yəni. Getdi. 99-54-152. Xeyr, səhvdir. Lətafət adında 6 hərf var. Lətafət, xeyr. Barmaqlar. Şahmatçı Raul Gonzales. Xeyr, xeyr. Küləksiz Zemfira Həşimova. Xeyr. Keçdi, keçdi sonra. Məni can evimdən vuran ayrılıq. Məni can evimdən vuran ayrılıq. Çoxusunu səhv dediniz. Niyə qox, xanım, siz aman ayrılıq, yaman ayrılıq. Zemfiranı dediniz. Məni can evimdən vuran ayrılıq. Şair nəbi son nəfəsdə. Bəli. Düzdür bu da, təbii ki. Aman ayrılıq. O mahnı düşdürəyim. 6-dan 3. Alınmadı. Və 596-71-04 şəhət telefonu idmanlı Instagram səhifəsi 051-542-8107 WhatsApp nömrəsi aktiv Nərmin xanım birbaşa finalda da göstərdiyi performansa görə orada heç bir performans yox idi, sadəcə olaraq dürüstlüyünə görə və siz də zəng edə bilərsiniz. Bəli, bu belə anlar da olur. Biz xüsusi olaraq 80 yaşından yuxarı olan şəxsi birbaşa finala çıxardacaq. Finala çıxardacaq və hər hansı bir xüsusi istedadı və bacarığı, performansı və yaxud da olan şəxslər birbaşa finalda olacaq. Bəli. Və zəngimiz də var. 10 saniyə ərzində ən çox söz deyə biləcək şəxs də finala çıxa bilər. Yəni bu da ola bilər. Alo. Alo, salam, axşamınız xeyir. Salam, amma müəllimi bir kənara.
Dün axşamıdır mı? Nərminlər. Bu başqa nərmindir də, bu da başqa nərmindir. Kesin sözləşmişsiniz nərminlər. Bu nərminlər deyəsən hamısı efirin sonra qıdıracaq, nərmin yığacaq. Alo, Nərmin xanım. Təsadüf ola bilər. Təsadüf. Sizdən öncəki nərminlərdən xəbərimiz oldu da, ağ qüvvətlərlə. Allah yaxşı. Nərmin xanım, əsəbləşməyin. Sanki başqa Elə bil ki, fikriniz başqa bir yerdədir. Bu pozitiv səslərin qarşısında əsəbləşməyim olar yəni? Nəyin? Finaldasız. Finaldasız. Hey, başqa variant var mı bu cümlədən sonra? Sən bu şəxslə yarış edə bilərsən mi? Mən edə bilmərəm. Mən stüdyanı tərk edirəm. Mən stüdyanı tərk edirəm. Bu cümlədən sonra mən bu xanımla yarış edə bilmərəm. O zaman bir daha təkrar edirəm. Bu pozitiv şəxslərin qarşısında bu səsini nə bilim, nə dedin? Bir o cümlədə sizin yazdığınız. Bu pozitiv şəxslərin qarşısında. Şəxslər yox, səsləri qarşısında mən əsəbləşə bilərəm mi? Əsəbləşə bilmərəm. Pozitiv enerji alır. Həqiqətən qulaq asın. Çox sağ olun. Estağfurullah. Allah heç bir zaman Çox sağ olun. Çox sağ olun. Təşəkkürlər. Təşəkkürlər. Tərif bizə yox. Allah adı. Təbii ki. Həqiqətən də xoş olur sizləri. Siz olmasa zaten heç biz burada oturmarıq, danışmarıq. Siz varsınız. Bəli. Sizin varlığınız idmandaya nəfəs verir. Nəfəs verir. Nəfəsinlə mənə nəfəs ver. İdmançıları, idmandanın dinləyiciləri bizə nəfəs verir. Və bu Nərmin xanım da finalda. Finaldasınız. Təşəkkür edirəm, çox sağ olun. Elə bir ki, maşın qazandı. Amma yenə... Bütün nərminlər efirə pənah gətirəcək. Limiti amma doldururuq, yəni onu da bilərsiniz. Artıq bu nərminlərdə limit doldu. Keçin başqa adlara. 596-71-0. İndi biz o nərminlər necə ayrılırıq? Biri Vahabzadə idi deyəsən. Elə mi? Bəli. Vahabzadə nərmin, biri də boş nərmin. Amma Vahabzadə çıxmadı finala. Qardaş, bu il Qarabağ yarım finala gəlib çıxa bilərmi? Özümüzü aldatmasaq yox. Bunu Elcan yazır. Özümüzü aldatmasaq yox. Yarım finala. Nəyin yarım finala? Çempionlar Liqasınsa yox. Bu reallıq. Yox, Çempionlar Liqasını təbii ki, inandırıcı deyil. Amma mən Qarabağın Avroliqanın 1/4-nə qədər gedəcək potensialı görürəm. 1/4-i mən də fikirləşirəm, amma yarım final biraz... Mümkünsüz. Biraz... Amma ola da bilər, niyə də olmasın? Aha. Deyir Çempionlar Liqasının yarım finalına. Yox. Qarabağ Çempionlar Liqasının qrupundan çıxsın, o uğura pillə-pillə getmək lazımdır. Bir dəfə qrupa düşdük, əla, bir dəfə qrupundan çıxaq, əla, sonra 1/4-ə gedək, əla, sonra yarım finala gedək, əla. Çox üzrə, Moskva birdən yaranmır ki, belə bir deyim var da. Hansı futbolçuları transfer etsək, biz yarım finala gedib çıxa bilərik. Şəxs üzərində isimlər söyləmək istəmirəm. Mən onu bilirəm ki... O ulduz futbolçular da Azərbaycana gəlməz. Onu da deyim ki, bu ildə olmasa, hansısa bu yaxın illərdə mən inanıram ki, Qurban müəllimdən Qarabağ yarım finala... Amma hər şey Qurban müəllimizində yıxmayaq ki, yəni bir futbolçu gəlir Qarabağa, gedir süni meydançada futbol oynayırsa və yaxud da 300 nəfərli şəxsin qarşısında futbol oynayırsa, o ulduz futbolçu bu bir hörmətsizlik özünə hesab eləyir. Öz kariyerasına... Son qoymaqdan da betər bir şey hesab edir, qardaşım. Amma hansısa bir Fransanın 6-cı divizyonunun 3-cü səbətinin 2-ci dəstəsində oynayan futbolçu üçün burada oynamaq və pul qazanmaq məmnuniyyətdir. Bu bir reallıqdır. Gəlin o reallığa baxın. Forsa nefsi. Olsun. Alo. Salam, Arif mənim necəsiniz? Çox sağ olun, yaxşı. Şükürlər olsun. Biz də belə şükürlər. Təşəkkürlər. Necə saat mənim? Sağ olun, çox sağ olun, yaxşıyam. Az öncəki fikirlərim çox abardılcı oldu, yoxsa reallıq idi? Reallıqdır. Siz inanmırsınız Qarabağın yarım finala gəlib çıxacağına? Məncə o cümləni... Məncə... Onu inanmırsınız deyəndə bizim bu bərbat çempionat var. Hə, mən onu dedim axı, yəni Fransa... Bərbat çempionata görə... Mən də onu dedim, Fransa... Mən də onu dedim, Fransa çempionatının 9-cu divizyonunun 3-cü dəstəsinin 6-cı, nə bilim, səbətində oynayan bir komandanın futbolçunu bura gətirmək uğur deyir. Söhbət Qarabağdan getmir, ha. Amma hansısa bir ulduz futbolçu, məsəl üçün 34 yaşında Robin Türkiyəyə gedir, amma Azərbaycan futboluna gəlməz. Niyə görə? Çünki Türkiyə futbolunda ən azı 25 min azərkeş olur, ən azı deyirəm hələ. Hə, burada heç 300 nəfər olmur, başqa deyirəm. Orada bütün stadionlar təbiidir, burada bir dənə... 8 dənə komanda tapıb, oyunun komanda keçirdə bilmirlər. Razıyam sizdən? Razıyam sizdən? Razıyam, əsəbləşməyin. Aha. Başlayaq mı yarışımıza? Başlayaq. Səhvdə yoxsa düzdür deyirsiniz, pas demirsiniz. Yaxşı mı? Aa.
Naftalan adında 5 Samit var. Ha? Naftalan adında 5 Samit var. Var. Bugün iyinin 20'sidir. 20 ne sesi? 20'si, 20'si. Gelin beni eleyeyim de. Siz bizi çok genç işinirsiniz. Gideyim evvele gideyim mi ayında? Evvele gideyim. Bir de bir de. Sen gidiyoruz Cunan abi. Bir de evvele. Zen geldi. Bir de zen geldi. Bir de şey yoktu yani. Teşekkürler. Beni güldüren bize ne olurdu? Desene ki burada danışıyor. Harika. Abi. Orada oradaki zenge kaldı. Yani o kişi o günü yarışa bilmedi kardeşim. Bir cevaplayayım onu gel. Kişi bilmedi suala cevap versin. Yoksa oradaki zenge geçti yarabbim. Kimse ya. Sağ olsun. En şey bir değil mi? Düz vaktinde Zeymur. Sen deysen o gün diyeceydin. Ne? Bu siz işte. Sen deyir efre çıkmayın deysen Zeymur. Orada seni salamıyor ya. Bir şey yok. Oh! Allah sizi güldürsün dostlar. Vallahi billahi insanın ehval ruhu midir? Aparıcılık öyle bir şeydir ki senin ehval ruhu yani olmadısa bile sen ifre çıksan o dinleyici o maraklı değil. Sen bugün çok üzüldün kimi bitirmişsen, neyi bitirmişsen. O dinleyici maraklı değil. O dinleyici bir saat üst pasif saatini almak istiyor. Anlatabildim mi? Ondan da kaynaklanan bir şey var. O kaynaklanan bir şey ondan da ibaretti gelsin dostlar. Yani hatta bizim ehvalımız olmasa da bile biz buraya çıksak bunu bir rüzgar vermeseydin. Siz o kadar pozitifsiz ki bizi emellice güldürürsün. Sözün yaxşı mənasında. Bunu yazmırsın. Xahişimiz oldu ki, digər əlavə işlərinizi... Telefonu söndürün. Telefonu söndürün. Əlavə işlərinizi zəhmət olsun. Sonra insan koyun. Telefonu söndürün. Çünkü vacib bu dəqiqə yarışma gedir. 100 var. Bəli, canlı ifirdir. Alo. Akşamınız. Rana xanım. Telefonlarımızı söndürmüşsünüz. Sizə də zəng gələcək. Bu dinlik qapımızı döyməz. Bu dinlik qur. Qur. Ha, tamam. Gedeyim mi? Akşam yemeğini yemişsiniz? Bəli. Ne yemiş? Hafta bezə? Yox. Kebap. Küftə bozbaş. Dolma. Ay Allah. Yarpaq kələm. Yarpaq. Yemeni şişirdiniz ki burada. Tamam. Səhvdə yoxsa düzdür deyirsiniz. Pas demək olmaz. Gedeyim mi? Keçən dəfə finala çıxdıq ama adınız çıxmadı finalda. Bu dəfə olar. Aha. Elə deyir səni göstərmək. Niyə? Hər dəfə qoşulmaq istəyir yəqin o yüzden. Bizim o məşhur filmdən bir sifət idi. Niyə görə deyirsiniz çıxmasın? Bəs yarışma səbəbi nədir? Qalib olunmasa bir ay yarışa bilmirəm. Hə, bizdən ücret olsun. Alqışlayaq, alqışlayaq. Əslində planlarımız var. Yaxın bir ay içində. 22-ci əsrə nəzərdə tutmuşuq. Yəni planlarımız var. Boz qarğa kimi yaşayacaq da o qədər. Tamam, davam edirik. Bizə bizim 22-ci əsrdədir biz. Həyat hər şey olur. Sağ ol, hamza. Kötücələrimiz aparacaq. Və Turanı xam zəng vurur. Oh! Turanı xam gedəyimi? Turanı xam, neçə il yaşamaq istəyirsiniz? Hal-hazırda neçə yaşınız var? 26. Daha bir üstüne bir 70. 80 il daha. Yok 70 daha. Yok. Neçə il yani? 80 yok 70 olsun. 55'də başınızı yere koymak istəyirsiniz. Ha. 55 düş 50 rəqəmdir. 55'də başınızı yere koymak istəyirsiniz. Tez değil mi o? Niye 55? Hələ siz nəvələr görəcəksiniz, nəvə toy görəcəksiniz. Gözəl rəqəmlərdə amma. Bəli. Məsələn o rəqəm... Rayda xanım, neçə il yaşamak? 77 də çox gözəl rəqəmdir. 100%. Yatak. Tamam yaxşı istəmirəm. Niyə həyatdan bu qədər küsmüsünüz? Ya küsməyin həyatdan. Həyat yaşadıqca gözəldir. Yəni çox yaşayıb çox günah etməkdənsə elə düşünürsüz. O gözəl düşüncədir. Günah yoxum var. Sağlam yaşa. Sağlam yaşa. Hə, 55 idi yaşayım, sağlam yaşayım, heç kimə möhtac olmayım. Bəli. Hə, tamam. Gedəyim mi? Gedəyim. Bu tərəfə də var məsələn. Tamam, razıyam. Gözəl idi həqiqətən. Bu gün cümə günüdür. Yaşın nə fərq var ki, sevirəm səni. Çexiya bayrağında ağ rəng yoxdur. Mənə həyatımsan de, səninəm gülüm. Ümid əvvəldə ölür. 83, 46, 56, 17. Cavanşir adında 8 hərf var. Birini okuyacağım. Futbolcu Rövşən Bayramov. O niye düz olur ki? O güreşçiydi. Ne oldu? Rövşən Səfiydi. O birileri düzüydü. Rövşən Səfiydi ve o birilere bakıram. O birileri düzüydü. Neçeden neçen? Şerxiyeler düzüydü. Falan hamısı düzüydü. Neçeden neçen? Şimdi ben hesablayacağım onları da. Sizde 596, 71, 0'dır değil mi? 3, 5, 8'den.
8'den 7. Bu da o demek İbrahim'le ki İbrahim'le ikinci üçüncü yeri bölüşür ama 9'da 9 eleyen bir dinleyicimiz var idi. Elxan liderdi. Ama belə olacağı təqdirdə Elxan və İbrahim Turani xanım bir yerdə finala çıxırlar. Efirin sonuna kimi gözləyir. Ama hazırki vəziyyətdə deyirəm. Bəli. İdmanda Instagram'a yazırlar 051500 də var. 051500 dostlara təşəkkürümüz var. Real Madrid yazır, Forza Nefsi yazan. Təşəkkürlər. Bu Reala böyük bir dəstək idi həqiqətən. Bəli. Bəli, zəngimiz də var. 051-542-8107 WhatsApp, İdmanda İnstagram, 596-7104 şəhər, İdmanda 104 dəfən YouTube kanalımız var. Alo. Salam, Arif, bəli. Zəng gəldi, nə baş verdi orada? Kim idi zəng vuran? Niyə sizə efir vaxtını narahat edirlər? Ha? Niyə efir vaxtını narahat edirlər? Nə bilim. Arif, gedək mi? Gedək, görə nə olur. Gedək. Aha, gedək. Səsi artır azalmadan sən. Senegal bayrağında sarı rəng yoxdur. Ha? Senegal bayrağında sarı rəng yoxdur. Ağla məhəbbətim, ürəyim ağla. Tez, tez, tez ağla. Ağla məhəbbətim, ürəyim ağla. Düzdür. Roz adında 2 sait var. Düzdür. Rəfiq adında 3 samit var. Düzdür. Simüzər adında 3 sait var. Simüzər adında 3 sait var. Birini də oxuyacağım. Tamam. Mərakeş Avropa ölkəsidir. Xeyr. Nə baş verdi? Altıdan üst. Alınmadı. Allah sizi güldürsün, əziz dostlar. Bizim əhvalımıza pozitivliyi qatırsınız. Arif müəllim 3-dən 3. 6-dan 2. Altıdan 3. İdmanlı İnstagram 051-541-87 596-7104 9'dan 9 Elxan, 8'den 7 Turanə və bu arada Turanə və Elxan. İbrahim. İbrahim. Elxan 9'dan 9'da. 9'dan 9 İbrahim və Turanə. Hə? Nə baş verir? Gələcək reklama ama zəngimiz var. Nəsə təcili zəng oxşuyur. Doğrudan mı? Allah. Həyəcanlı zəng. Heyrəcala ya Rəbb. Bəli, kimdir bu? Alo. Alo. Salam. Salam. Kimlə danışırıq? Fərqanə xanım. Hara zəng eləmisiniz? İnstagramdan izləyən Fərqanə xanım. Bəli. Təcili zəng idi. Nə məsələ idi? Fərqanə xanım hara zəng eləmisiniz? Hara zəng eləmisiniz? İzləyirsiniz hal-hazırda. Xanım hara zəng eləmisiniz? Fərqanə xanım, necəsiniz? Fərqanə xanım. Çox sağ olun. Ceyhun bəyə salam deyin. Sağ olun, göndərən sağ olsun da salam deyin. Ceyhun bəy. Fərqanə xanımın həyat yoldaşı. Düzdür mü? Bəli. Çünki Ceyhun bəy də bizim dinləyicimizdir. Qarabağazır keçidi, səhv eləmirəmsə. Bəli. Siz də Qarabağazır keçidi edirsiniz. Ayıb söhbətdir. Təbii ki, bəs top 5-də hər top 5-də də Ceyhun bəy ilə bir yerdə yoxsa ayrı klub azar keçidirsiniz? O halda mən də orada. Ay Fərqanə xanım, bir dənə səmimi cavab verin, nə olar? Xahiş edirəm, rica edirəm, nə olar? Həftə vəzir hazırlaya bilmirsiniz, təbii ki. Ya indi bir şey söyleyeyim size. Fərz edin ki Ceyhun Bey futbolçuydu. Hatta Ronaldo seviyesinde bile meşhur hanımların ona həsəd apardığı bir futbolçuydu. Ama sizi de bir gönülden min gönüle aşık olmuştu. Futbolçu, futbolçu neymiş? Futbolçu şəxsle hali hayatı kurarsınız. Tabii ki. Acaba sevdiğim bunu da kurmayayım. Neçə ildə aləlisiniz? Biri. Allah xoşbəxt eləsin. Fərqanə xanım. Bəli. Gedək mi? Ceyhun yanımızda köməkçi kimi oturub yoxsa yoxdur? Yox, yoxdur. O zaman görək Ceyhunsuz hara qədər gedəcəksiz? Başlayaq mı? Keçən dəfə kömək eləmişdirsə, indi kömək eləməyəcəksə, onda vay vay vay, qulağa sox. Çox kömək olarsaydı. Qulağa sox. Millət vəkili Nərman Həsənzadə. Yox. Bəstəkar Anar Məmmədxanov. Yazıcı Rüfət Mehdiyev. Yox, o da. Real Madrid 1985-ci ildə yaranıb. 1800. Keçdi. Nə cavab edir? Bəli, keçdi. 84-75-155 qeyd alacaq təbii ki. Bəli, 155. Futbolçu Şənər Özbayraq. Yox. Bir də birində. Voleybolçu Fidan Süleymanova. Yox.
Yo, səhv dediniz də deyin. Yox, birinci yox dediniz. Yoxu qəbul edirik. Nə oldu? Neçə səhv? 2 səhv var idi amma. Neçədə? 3 6 7-dən. Görünür ki, Ceyhun bəy sizdə alınmır. İdmanda Instagram 051-542-8107-596-7100-dür. Şəhər telefonumuzdur. İdmanda 104-dür. YouTube kanalımızda reklamlara gedir. Reklamlardan sonra buradayıq. Amma İbrahim bəy 8-7, Turanə xanım 8-7, Elxan bəy isə 9-dan 9 edib. Və reklam var.